Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin sabiq idarə rəisləri generallar Mövlan Şıxəli və Nizami Şirinov saxlanılıb. Hər iki şəxs Baş Prokurorluğun İstintaq İdarəsində dindirilib. Daha sonra Nəsəmi rayon məhkəməsi tərəfindən hər iki general barəsində həbs qətim kan tədbiri seçilib. Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib ki, yaxın vaxtlarda məsələ ilə bağlı ictimaiyyətə ətraflı məlumat veriləcək. Xeyaltalubov, Bakı TV